Ona görə də deyirəm ki, ona da görə də deyirəm ki, heç kim heç kimin dalınca danışmasın, amma atanın dalınca danışma, özdə nətər atanın, qeyrətli atanın, 3 dənə insult qutarmış atanın, dəmir yolu nazirində işləyən atanın, irvizor işləyər atanın, atan səni hara atıb gedib, öz ata evində qoyub gedib, işinlə əlaqədər, Bakıda işləyir, anasının yanında qoyub gedib. Yaxşı, sən atıb, anasını da atıbdır. Sən də anasının yanındasan da. Və niyə yalanla danışıb özünə? Böhtən, yalan danışmaq yox, böhtən atmaq. Böhtən atmaq olmaz. Atanın adına böhtən atmaq olmaz. Qardaşının adına, ləyəqətli qardaşının adına önəm olmasaydı. Sağa evdə aldılar, sağa maşında aldılarsa, səni işə də qoydular. Səni bunları eləyən sənin dədən olubdur, sənin atan olub. Sənin nənən idarə tanımırdı, sənin nənən qızıl satmırdı, sənin nənən kalxoz sədri dölüydü, sənin nənənin ferması yox idi, sənin nənən qardan alırdı, sənin atandan alıb sayılırdı. Və o cürə atanı, sən deyirsən ki, mənim atam, mən çöllərə düşmüşdüm, yoxsam, nədir prim qazanırsın. Orada cəmaat var, pus sənin o sifətinə, öl boynunu yerə soxun. Ay alçaq, abicdansız, ay şərəfsiz, olmayan alçaq, olmayan şərəfinə tüpürüm səni. Mən səndən inəyənə kimi niyə işim yox idi? Atana görə infarkt keçirib o. İki dəfə infarkt keçirib. Xəstədir, bu dədə xəstədir. Özə deyir, mən ölsəm, məndən 2 yaş böyük tatmışdır. Əgər deyir, mən ölsəm, onu mənim qəbrimin üstünə qoymuyum, onu mənim yas yerimə qoymuyum. Və öl də boynunu yerə soxum. Put sənin şərəfinə, qeyrətinə. Mən atanın o xəstəliyinə səni qovalıyıblar. Mındarsan, sən hamı ailə oturub, bax, belə çörək yerdir, səni qoymurlar ki, ora sən mındarsan. Çünki səni gəlb gövlər ki, o buru otaqda kimsə sayı quruşqa verib, sən də oynadırsan. Bəs utanmırsan sən? Nənən də gəlb üzrünə tüpürdü ki, özün üçün oynat da heç olmaz, onun üçün niyə oynadırsan? Bəs utanda boynunu yerə soxur. Heç bir dəfə deyəm, sən bir ay qardaş, kişilə görmüşük deyə, bir ay qardaş, bu niyə eləyir? Bir ay bacı, bir ay ana. Birdən girib cilidə, cilidə girib. Deyir ki, yox, mən qabaq belə-belə nazlanırdım, indi tərk etmişəm. Və ondan qabaq işləyirdin də, onda niyə nazlanmırdın? Girdin burada cilidə girdin. Ondan qabaq məktəb oxumuşdun də, onda niyə nazlanmırdın? Girdin burada xalq gördü ki, ha, belə-belə eləyir. Burada da qadınlar var da, baxma, inar, deyir, az anası olsaydı var da heç bir olmazdı. Az anası olsaydı yetmə. 36 yaşında da, 40 yaşında da yetim olar.